Bütün bu iller ərzində Azərbaycan haqqında iftiralar, yalanlar, uydurmalar baş alıb gedirdi. Harici mətbuat indi Azərbaycan xalqı görür ki, mən bütün bu suallara cavab verirəm. Necə lazımdır? Onların səviyyəsində də düşmürəm heç vaxt. Necə lazımdır cavab verirəm de susurlardan. Çünki cavab verə bilmirlər. Deyirəm, gel güzgüyə bax. Sən burada gəlmirsən bizi itham eləməyə. Sual vermir, elə bir ki prokurordur. İttiham edir bizi. Ya sen kimsen ki? Şimdi jurnalistlere benim hürmetim büyüktü. Ona göre ondan istifade edirlər. Ben onlarla böyle mülayim tərzdə danışıram. Ama bilirlər ki istənilən formada danışa bilərəm onlarla.